üç rəngin vəhdəti, xalqın şanı, şöhrəti, millətimin qüdrəti, Azərbaycan bayrağı. Səmalarda havalan, buludlarda çalxalan, zirvələrdə dalğalan Azərbaycan bayrağı. Ucal sən ey haq səsi, Üzeyrin bəstəsi, Qarabağ şikəstəsi, Azərbaycan bayrağı. Dalğalan ölkəmizdə, yerdə, göydə, dənizdə, İrəvanda, Təbrizdə Azərbaycan bayrağı. Ey istiqlal şuarı, ey hürriyyət əfkarı, şəhidimin yuqarı Azərbaycan bayrağı. Thank you.